Sumqayıt şəhərinin sosial iqtisadi inkişafında Sumqayıt bələdiyyəsinin rolu adlı tədbir keçirilib. Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təhsilatının inzibati binasında təşkil olunan tədbirdə Ağsaqqallar və Veteranlar şurasının öz üzvləri və məhəllə komitələrinin sədrləri iştirak ediblər. Çıxış edən Sumqayıt bələdiyyəsinin sədri Sultan Əsədov qeyd edib ki, son 15 ildə 3200-dən çox məktəb əsaslı təmir edilib və yenidən tikilib. 640 tip müəssəsi tikilib və yenidən qurulub. Ölkələrdə 44 Olimpiya mərkəzi yaradılıb. Bu bir daha onu göstərir ki, Prezident İlham Əliyev tərəfindən yürütülən siyasət sosial yönümlüdür. Diqqətə çatdırılıb ki, regionları sosial iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hər tərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. Bu illərdə regionların sosial iqtisadi inkişafına dair dövlət proqramlarının uğurla icrası nəticəsində ölkənin makroiqtisadi göstəricilərində şəhərimizin xüsusi çəkisi yüksəlib. Prezident İlham Əliyevin rəhbərliyi, yüksək diqqət və qayğısı nəticəsində həyatı keçirilən abadlıq Quruculuq və tikinti işləri Sumqayıtlılara xoş ovqat və sakit həyat tərzi bəxş edib. Həyata keçirilən geniş miqyaslı uğurlu layihələr şəhərin simasını tamamilə dəyişib. Sumqayıtda aparılan abadlıq quruculuq işlərinə şəhər bələdiyyəsi də öz töhfəsini verib. Qeyd olunub ki, Yaşıl Dərə massivinə və Xəzər bağlarına asfalt örtüyü döşənib. Novxanı bağları ərazisində yol genişləndirilərək yüksək keyfiyyətli asfalt vurulub. Bundan əlavə bir çox işlər görülüb. Görülən bütün işlər sakinlərin rifah halının yüksəlməsinə yönəlib. Daha sonra çıxış edən Sumqayıt şəhər ağsaqqallar şurasının sədri, Sumqayıtın fəxri vətəndaşı Müzaffər Gülümov və digərləri bildiriblər ki, şəhərdə görülən işlər sistemli, planlı və müasir şəhər salma prinsiplərinə uyğun olaraq vahid yanaşmaya əsaslanan proqram çərçivəsində və konseptual şəkildə aparılır. Şəhərin inkişafı ilə əlaqədar nəzərdə tutulan tədbirlər mərhələ-mərhələ uğurla icra edilir. Bəli, Fəxr edə demək olar ki, bu günkü Azərbaycan ümumilli liderimizin arzuehtiyacı Azərbaycandır və Sumqayıt şəhəri də bu gün ulu öndərin arzuladığı kimi güllü çəkli, işıqlı və abad bir şəhərə çevrilib. Elvin Qudratov, Şəmsstan Fikriətli Elbrus İsmayilov, Dünya TV